Azadlıq və demokratiya sahəsində fəaliyyət göstərən Freedom House təşkilatı mayın 4-də Ümumdünya Mətbuat Azadlığı günü ilə bağlı tədbir keçirib. Tədbirdə ABŞ Konqresinin üzvləri və Yaxın Şərq, keçmiş Sovet ölkələri, Cənubi Şərqi Asiya və dünyanın digər hissələrindən olan ifadə azadlığı sahəsində fəaliyyət göstərən nümayəndələr iştirak edib və ifadə azadlığı sahəsində mövcud olan ən mühüm problemlər barədə müzakirələr aparıb. ABŞ təmsilçiləri Adam Schiff və Mike Pence ABŞ Konqresinin dünyada ifadə azadlığını dəstəkləmək müxtəliyi olduğunu vurgulayıb. Tədbirdə Azərbaycandan reportyorların azadlıq və təhlükəsizlik institutunun sədri Emin Hüseynov iştirak edib. Hüseynov Washingtonda Freedom House təşkilatının icraçı direktoru David Kramer təşkilatın media proqramının rəhbəri və nümayəndələri ilə görüşlər keçirib.